İndiyse son sual. Hansı seçim 12 saat ərzində dişlərinizin antibakteriyal müdafiəsini təmin edir? A. Debilgə, B. Cangüdən, C. Colgate Total. Bu açıq aydın görünür. Lakin səbəbini deməsi üçün diş həkimimə zəng edəcəm. Bakteriyalar bir çox ağız boşluğu problemlərinin əsas səbəbidir. Tərkibində sink və arginin olan Colgate Total diş məcunu dişə magnet kimi yapışır, onu 12 saat qoruyur. Cavab Colgate Total diş məcunudur. Düzdür. Colgate Total 12 saat antibakteriyal müdafiə. Oreo ile oyna, Rexet ve şenlen. Oreo, hemişe şen kal. Yeni Fanta Exotic ile hayatına renk kat. Serinledici mentollu Clear. 48 saatlik terabet ve sıfır kepey. Clear, her şey göz kabağında. Kişiler için dünyada bir nömrəli şampun. Yeni Coca-Cola limon və lime ilə sərinlən. Bank of Baku'dan Bahar Kampanyası. Faizlər enir, aylıq ödənişlər azalır. Bahar Kampanyasında 30 min manata dək nağd pul kreditini endirim və 3 ay güzəşlə əldə edəcəksiniz. 1000 manat kredit üçün ayda 40 yox, 25 manat. 3000 manat kredit üçün ayda 115 yox, 75 manat. 5000 manat üçün isə 205 manat əvəzinə 125 manat ödəyəcəksiniz. Zaminsiz, növbəsiz və 30 dəqiqəyə. Bank of Baku, sizə yaxın bankçı. Bugünün dadı aileyle birlikte yemek pişirmeyin keyfi kimidir. Köhne resepte yeni bir güzellik getirmek ve hamının dad kattığı bir şenliğe hazırlaşmak kimi. Birlikte yemeklerin dadından həzz almak kimidir. Bugünden daha çok həzz al. Heç vaxt olmadığı kimi.